Xəsarət alıb, amma 3 aydır ki, sığorta şirkəti ödənişdən boyun qaçırır. Zərər çəkənə sənədlərin yetərli olmadığı deyilərək imtina edilir. Xəsarət alan şəxs də bildirir ki, dövlət qurumlarından lazımı sənədləri alıb. Şikayetçi Fatimə Quliyeva ötən ilin dekabrında qəzaya düşüb. İçərisində olduğu avtobus Opel markalı avtomobillə toqquşub. Bu zaman onun diz qapağı sınıb. Qəzada iki sürücü də təqsirkar bilindiyi üçün hər ikisinə də eyni dərəcəli rəy bildirilib. Qadına dəyən ümumi zərər 3000 manat hər iki nəqliyyat vasitəsinin sığortası arasında bərabər bölüşdürülüb. İddiaya görə hadisədən 3 gün sonra avtomobilin sığortası dəyən zərəri qarşılasa da avtobusun sığortası hələ də ödəniş boyun qaçırır. Simir rayon baş polis idarəsinin rəis, tədqiqat rəisi nə lazım sənədlər yazıb verib. Sığorta sənədlərdə get notariusa zərər vuran, yəni avtobusun sürücüsü Elxanla get orada yalandan yazdır, ərizə yazdır və təsdiqlətdir onu ki, Elxan sənə dəymiş ziyanı ödəyib, sonra biz sənə dəymiş ziyanı ödəyib. Yəni bu dəqiqliyi ilə absurd olan bir məsələ. Tədqiqatın sənədləri olduğu halda sən mənim pulumu ödəmirsənsə, mən gedib yalandan sənəd təsdiqlətsəm, sən mənim pulumu ödəyəcəksən. İstər tədqiqat olsun, istər Milli Bank olsun, onlara nəzarət departamenti Milli Bankdır. Milli Bankın belə sənədi var. Dəyən zərərin qarşılanmasından boyun qaçırıldığı iddia olunan sığorta şirkətinə üst tutduq. Özünü şirkətin nümayəndəsi kimi təqdim edən şəxs sənədlərin yetərli olmadığını dedi. Mərkəzi bax konkret olaraq göstərir ki, biz ünvanladığımız məktubların cavabı gəlmədən o müəllimə izahını verilməyəcək. Və sizə məktub gəlməyib? Məktub hələ indiyə kimi ünvanladığımız dövlət orqanlarının ünvanladığı məktublarımız cavabı gəlməyib. Mərkəzi bankdan isə bildirildi ki, zərər çəkən şəxs həqiqətən ona dəymiş ziyanın qarşılığını almayıbsa, qurumun 966 qaynar xəttinə müraciət edə bilər. Bundan sonra məsələ yenidən araşdırılacaq. Ekspertlər isə deyirlər ki, qanunda sığorta şirkəti ziyanı ödəməkdən iki halda imtina edə bilər. Birincisi, sığorta şirkətinə lazımi sənədlər verilməzsə, ikincisi, məbləğ zərər vuran nəqliyyat vasitəsinin özü tərəfindən ödənilərsə. İlk növbədə müqaviləyə nəzər salmaq lazımdır ki, müqavilədə tərəflər arasında hansı formada, yəni bu hər hansı bir sığorta şirkəti ilə tərəf arasında hansı müqavilə bağlanıb. Sığorta olunanın verdiyi məlumatlar düzgündürmü, nəyə əsasını imtina edir, hansı sənədlərdən əsas gətirir ki, bu sənədlərdə çatışmamazlıq var. Sığorta haqqında qanunun hər hansı bir qayda, imperativ norma müəyyənləşdirilməyibsə, belə halda müqaviləyə üstünlük verilir. Müqavilədə göstərilən şərtlərə ilk növbədə nəzər salmaq lazımdır. Ekspert onu da deyir ki, sığorta haqqında qanunvericiliyə əsasən zərər çəkənin lazımi sənədləri olduğu təqdirdə sığorta şirkətindən yenidən imtina cavabı alarsa, həmin şirkəti məhkəməyə vermək hüququ var. Aidə Zərgərli, Həsən İltürk, ARB Xəbər.